Ölüm vadisi. Bura gələnlər qeybdən səslər eşitdiklərini deyirlər. Bəzi turistlər itib və bir daha tapılmayıblar. Elə yerlər var ki, naviqasiya işləmir, şəbəkə tutmur. Avtomobillərin təkərləri əriyir. Rəsmi olaraq ən yüksək istilik məhz elə burada qeydə alınıb. 56 dərəcə. Yerini rahatda abunə olub bəyənməyi unutma. Sənə sirri hələ elmə bəlli olmayan, maraqlı və qorxuducu faktlar təqdim edəcəm. Başladıq. Ölüm vadisi Amerika Birləşmiş Ştatlarının qərbində, Kaliforniya və Nevada ştatlarının sərhədində yerləşən böyük bir çökəklikdir. Bu yer milyonlarla il əvvəllər yaranıb və coğrafi baxımdan olduqca qeyri-adi formaya malikdir. Amma adını 1800-cü illərdə Kaliforniyadakı qızıl axtaranların buradan keçərkən məhv olması ilə alıb. İlk Avropalı səyyahlar ölüm vadisində çıxış yolunu tapa bilməyib, bir-bir susuzluqdan və aclıqdan ölüblər. Bəs burada azıb qalsan səni nə gözləyir? Gəl təsəvvür eləyək. 15 dəqiqə ərzində dərin quruyur, dodaqların çatlayır və nəfəs alıb verməkdə çətinlik çəkirsən. 30 dəqiqə sonra beynin istilikdən təsirlənir, başın gicəllənir, güclü bir təzyiq yaranır. 1 saat sonra susuzluğun pik həddə çatır, ağzında qəribə bir acılıq hiss eləyirsən, yüngül yanıqlar alırsan. 3 saat sonra beynin yavaş işləyir, hər şey gözünə bulanıq görünməyə başlayır. 6 saat sonra olmayan şeyləri görürsən, elə bilirsən ki, qarşıda su var, çatanda isə quru torpaqdan, qumdan başqa heç nə tapmırsan. Bu an bədənində temperatur 41 dərəcəyə çata bilər. 12 saat sonra hələ də sağsansa, böyrəklərin işləməyəcək. Gecəyə düşsən, dərdin daha da böyükdür. Temperatur bu vaxtlarda 5 dərəcə ola bilər ki, onda da donmağa başlayacaqsan. Digər məsələ, burada yüzlərlə böyük daş öz-özünə hərəkət eləyir. Yəni, sanki hansısa bir güc onları sürüyür. Alimlər uzun illər bunun səbəbini tapmağa çalışıblar. Müasir elmi araşdırmalar göstərib ki, bu daşlar gecələr nazik bir buz təbəqəsi altında donur. Gündüzlər isə buzlar əridikdə külək daşları hərəkət etdirir. Ancaq bu yanaşma ilə razılaşmayanlar da az deyil. Həmçinin yüzlərlə insanın işsiz, tozsuz şəkildə yoxa çıxdığı bildirilir. Onların əksəriyyəti ya səyyahlar, ya da macəra axtaran tədqiqatçılardır. 1996-cı ildə bir Alman ailəsi burada turist səfərinə yollanıb və bir daha geri qayıtmayıb. Avtomobilləri 13 il sonra tapılıb, amma özlərindən xəbər çıxmayıb. Bir pilot ölüm vadisinin üzərindən keçərkən qeyri-adi işıqlar gördüyünü bildirib. O, bu işıqların üzərinə getdikcə radio siqnallarının kəsildiyini və heç bir avadanlığının işləmədiyini deyib. Hələ bu nədir ki, ölüm vadisində qorxulu səslər də eşidilir. Turistlərin və yerlilərin dediklərinə görə gecə vaxtı qəribə, izah olunmaz səslər gəlir. Sanki kimsə adlarını çağırır, amma ətrafda heç kim olmur. Bəs bu səslər hardan gəlir? Alimlər deyirlər ki, bu gün ərzində qızmış qayaların gecə soyuduqda çatlaması nəticəsində yaranan səslərdir. Amma yenə də müəmmalı olaraq qalır. Ölüm vadisi NASA üçün də maraqlıdır. Onlar buranı test sahəsi kimi istifadə edirlər. Çünki bəzi yerləri Marsın səthini xatırladır. Hətta NASA'nın robotları da ərazidə sınaqdan keçirilib. Çətin relyefinə görə ərazinin bəzi yerlərində Amerika Birləşmiş Ştatları ordusu da təlimlər keçir. İnanılmazdır, ancaq bu bölgədə yaşayan canlılar da var. Kenguru sıçanı, çöl tülküsü və sərt iqlimə uyğunlaşan bitkilər ən çətin şəraitdə belə həyatın var ola biləcəyini göstərirlər. Vadinin içində bəzən gözlənilməz şəkildə maraqlı bir hadisə baş verir. Xüsusilə qışda və yazda şiddətli yağışlar olur. Nəticədə çökəkliklərə və vadilərə su toplanır, kiçik göllər yaranır. Bu göllər adətən çox qısa müddət ərzində yox olur, çünki həmin sahələr çox isti və quru olduğundan su tez bir zamanda buxarlanır. Ölüm vadisinin ən məşhur gölü Badwater Basin yaxınlığında yerləşir. Dünyanın ən aşağı nöqtəsində olan göldür. Ümumiyyətlə bu hadisə çox önəmlidir, çünki yağışlar gölün yaranmasına səbəb olduqda vadinin ekologiyası dəyişir və bu zaman bəzi bitki və heyvan növləri, uzun müddətli buradakı quraqlıq şəraitinə uyğunlaşan orqanizmlər belə canlanır. Qısası ölüm vadisində yaranan göllər çox təkrarlanan bir hadisə deyil və yalnız xüsusi hava şəraiti ilə əlaqəli olaraq meydana gəlir. Ölüm vadisi yaxın gələcəkdə daha da isti olacaq. Alimlərin bildirdiklərinə görə növbəti illərdə burada 60 dərəcəni keçən istilik qeydə alına bilər. İnsanların yaşamasının mümkün görünmədiyi bir yerdə 19-cu əsrin qızıl axtaranları bir vaxtlar şəhər də qurmuşdular. Lakin 1930-cu illərdə bu məkan tərk edildi. İndi həmin bölgə səfər edənlərin xüsusi marağına səbəb olur. Amerika Birləşmiş Ştatları bu ərazidən 100-150 milyon dollar qazanır. Ölüm vadisini hər il təxminən 1,3 milyon turist ziyarət eləyir. Parka adam başına giriş 15 dollar, avtomobillə isə 30 dollar təşkil edir. Ərazinin yaxınlığında otellər, kamp yerləri var. Gecəsi 100-300 dollar arasında dəyişir. Bəzi tur şirkətləri safari və səhrada sağ qalma kursları da verirlər. Bu xidmət isə 200-1000 dollar aralığındadır.
Əraziyə xüsusi turlar təşkil olunur. Burada sağ qalmaq üçün bəzi şərtlər var. Bol miqdarda su götürməlisən. Çünki maye qəbul etmədən 3 saat qalsan şok vəziyyətinə düşərsən. Qoruyucu geyimlər mütləqdir. Qızmar günəş qısa vaxtda bədənini yandıracaq. Müəyyən bir marşrut var. Tur vaxtı həmin ərazidən kənara çıxmağa icazə verilmir. Nisbətən ən təhlükəsiz vaxtlar isə qış aylarıdır. Bəs görəsən burada həqiqətən fövqəli güclər var. Ölüm vadisi haqqında danışılan ən qəribə şeylərdən biri də burada qədim Amerika qəbilələrinin ruhlarının dolaşdığına dair inanclardır. Əfsanəyə görə bu ərazidə yaşayan bəzi qəbilələr buranın qadağan olunmuş torpaq olduğunu inanırlar. Onlar deyirlər ki, ölüm vadisində qalan insanlar ruhlar tərəfindən çağırılır və bir daha geri qayıtmırlar. Əlbəttə bu bir əfsanədir, amma real itkin düşmə hadisələri insanları düşündürməyə vadar edir. Bəs sən nə fikirləşirsən? Ölüm vadisi sadəcə bir coğrafi möcüzədir, yoxsa burada həqiqətən qəribə hadisələr baş verir? Sən də fürsətin olsa bu yerə getmək istəyərdin? Fikirlərini şərhlərdə yaz. Həmçinin möhtəşəm təbiəti ilə hər kəsi valeh edən Norveçlə bağlı hazırladığım bu videonu da izləməyi unutma.